Yəni fərqlənmirik. Bizi fərqləndirən heç bir cəhət mən deyərdim yoxdur. Onlar elə bilməsinlər ki, fiziki məhdudiyyətlilər bu cəmiyyətə yararsızdırlar. Əlillik şikəst olmaq deyil. Biz də həyatı sevirik, yaşamı sevirik, insanları sevirik. Bu həyatda nə varsa sevirik və yaşamaq istəyirik, yaşayıb yaratmaq istəyirik. Maraq olub ki, hansısa bir sənətə yiyələnmək, hansısa bir işin dalınca düşmək ki, nəsə bir istedadımı üzə çıxarım. Nəhayət 1998-ci ildə idmanın atıcılıq növü ilə başladım. 2005-ci ildə isə ailə həyatı qurdum. 2005-ci ailə həyatı qurandan sonra o vaxtdan bir evladımız dünyaya gəldi. Və sonra isə biraz vəziyyət yaxşı deyildi deyənə, evimiz yox idi, kiraya qalırdıq və mən istədim ki, özüm nəsə bir iş dalınca düşüm və yoldaşıma kömək olub. Ona görə də mən özümü sınamaq üçün taekwondo idman növünə başladım. İlk dəfə zala daxil olanda mən gördüm ki, burada təpi yatmaq var, karate kimi bir şeydir. Düzdür, birinci qorxdum ki, zərbələr dəysən məndən necə olar. Və beləcə məşqə başladım, düzdür, çox çətinliklər gördüm, ayaqlarım şişdi fiziki məşqlərdən. Amma buna baxmayaraq, mən o fiziki gərginliklərə qalib gəldim və 2010-cu ildə Leningradda, Sankt-Peterburq şəhərində dünya çempionatı keçirilirdi. Və mənə dedilər ki, səni də aparacaq bu yarışa. Komandada 10 nəfər oğlan idi, tək bir qız mən idim və mən də qatıldım bu idmana və getdim. İlk uğrumda elə oradan başladı. Birinci dəfə elə dünya üçüncüsü oldum. 2011-ci ildə Moskvada Avropa çempionatı keçirilirdi və mən orada iştirak elədim və birinciliyə əldə elədim. Həqiqətən də çox inanılmaz bir hisslər idi. Mən çempion olmuşdum. Yenə 2012-ci ildə dünya çempionu oldum. Onun ardınca 2014-ün iyun ayında dünya çempionatı keçirildi Moskvada. Bir daha yenə dünya ikincisi oldum. Sonrası 2014-ün noyabr ayında Avropa çempionatında yenidən çempion oldum. Avropa çempionu artıq ikinci Avropa çempionatlığım idi. 15-ci ildə, yəni bu illərim, bu ilin sentyabrın 17-sində Türkiyənin Samşur şəhərində dünya çempionatı keçirilirdi. Həqiqətən də buna çox ciddi hazırlaşmışdım. Yəni yayda mən bir dəqiqə istirahat etməmişdim. 4 ay dayanmadan hər gün məşqlərdə və getdim. Çox güclü rəqiblərim var idi. Onları məğlub edərək bir daha dünya çempionatı adını qazandım. İşləyən xanım ünsiyyət problemini ödür, artıq onun rəfiqələri var, iş yoldaşları var, sosial çevrəsi var, onun asudə vaxtını səmərəli təşkil etmək üçün imkanı var. Həm də özünü başqalarının yanında təsdiq edir. Özünü təsdiq edəndə özünə inam hissi yüksəlir. İnana bilmirəm ki, yəni ki, mən işsiz qala bilərdim. Yəni, mən hansısa bir özümə qapanıb, yəni, mən bacarıqsızam deyə, mən belə fiziki məhdudiyyətliyəm deyə, heç nə bacarmaram deyə qapanıb oturmazdım. Heç ona inanmıram. Əlilliyi olan insanların məşğulluğunun təmin edilməsi onların cəmiyyətə inteqrasiyasında ən mühüm yer tutur. Ona görə ki, onlar yəni, kiminsə də ələ baxımlıq ruhunda olması, kimlənsə, yəni, hesab edir ki, əgər onlar özlərinin maddi cəhətdən təmin etmiş olarlarsa da, onlar sanki özlərini reallaşdırmış olarlar və bununla da onlar yəni, digər insanlardan heç nə ilə fərqlənməzlər. Bu mənim əl işlərimdir, bu papaq şərfdir. Qız uşağı üçün, belə. Bu jaketdir, özüm üçün hazırlayıram bunu. Bunu deməli, reqlamla toxumuşam. Bütün qolları, bədəni, hamısı bir yerdədir, üstündədir. Bir xeyli səsini millə toxumuşam, bir xeyli səsini kurçokla eləyəcəm. Bundan əlavə, bu da şaldır. Kurçukla hazırlanmış şal.
Bu da şaldı, bu zərli bir şaldı, büyük, gözəl bir şaldı. Amma ən gözəl, bir dənə don toxumuşam. Özüm bunu çox bəyənirəm, bu əl işimi. Bu sırf kurçokla toxunub. Mən bir dəfə anamın əlində corab milləri gördüm. Gördüm, corab toxuyur. Dedim, ana, mənə də öyrət, mən də istəyirəm. Anam mənə heç belə bildirmədi ki, yəni sən gözdən əlilsən də toxuya bilməzsən. Necə məktəbə gedirsən, birinci sinif müəllimi, hərfləri öyrədən kimi. Anam da toxuculuğun başlanğıcı öyrətdi mənə. Bundan sonrası artıq mənim öz istedadım nəticəsində alındı. Hansı toxunuşa əl vururdumsa, onun hansı qaydada toxunduğunu hissiyatımla hiss eləyirdim. Mən anadan olanda hələ mənim anam bilməymiş ki, mən gözdən əlil olmuşam. Həkimlər mənim anama deyib ki, sən evladın anadan gəlmə şikəst olub da görmür. Bəlkə onu xəstəxanada qoyasan, verin bizə. Mənim anam deyib ki, yox, o mənim qismətimdir. Mənim anam rəhmətə gedəndə mənə dedi ki, artıq səndən nigaran deyiləm. Ona görə ki, dedi, artıq mən görürəm ki, sən sağlam evlatlarımdan seçilmədin. Əlilliyimlə mən özüm barışmırdım ki, yəni həyatda mən istəyirdim hər bir işə, necə sağlam insanlar, o cümlədən mən də hər bir işə nail olmaq istəyirdim. Bir dəfə tikiş tikmək, paltarımı tikmək istəyirdim. Evdə heç kim yox idi. Deyim, ilahi, bəs mən bu iynəni kimə saplatdırım? Mən götürüb iynəni dilimlə özüm sapladım. O vaxtdan daha mən yəni, iynə saplamaq da heç kimə ehtiyacım olmadı. Əlili olan gənc xanımların çox gözəl dərzilik bacarığı var. Çox gözəl tikiş, naxış. Məsələn, müxtəlif paltarlar toxuyurlar uşaqlar üçün ki, məsələn, onları satmaq da asandır. Amma cəmiyyətdən nə tələb olunur? Onların əl işlərini satış sərgisinə çıxartmaq. Bax, bu sərgiləri ətrafda olan insanlar təşkil etməlidir. Çünki onlar bu işləri görürlər, ev şəraitində də bunu eləyə bilərlər. Amma onların satışını təşkil eləmək, bax, bu başqa insanları, məsələn, rayon yeridirsə yerli icra qurumlarının, bələdiyələrin işidir. Əlili olan insanların hansı təşkilatlar işləyir? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yerlərdə olan sosial müdafiə mərkəzləri. Həmin şəxslər mütəmadi olaraq o xanımlarla əlaqə saxlamalıdır. Onlar üçün lazımı vəsaitə aparıb verməlidir. Tutaq ki, əgər muncuq düzürsə, o muncuqları, onun üçün lazım olan iynələri, sapı verməlidir. Toxuma işini bilirəm az çox. Onu da, nətər deyim, yəni, onu istifadə eləmək üçün, onun ipini deyim də, almaq üçün vəsait lazımdır. Toxumağı yenə də toxuyuram. O toxuduqlarımı gələk satışa buraxa bilərəm ki, ondan aldığım vəsaitdən yenidən mən o ipi əldə eləyib, yenidən toxuya bilim. Məşğulluq xidmətləri əlillərin peşə hazırlığının təmin olunması, yaşadığı region üzrə uyğun peşələrə onları öyrətmək və onların işlə təmin olunmasına da məhsuldurlar. Bu günləri Azərbaycanda 3-cü qrup əlillərin demək olar ki, hamısı işləyir. 2-ci qrup əlillərin ən azı mən bildiyimə görə 30-40%-ə qədəri işinə məşğulluqla təmin olunmuşdur. Amma bu məşğulluğun çoxusu özünə məşğulluq şəklində olduğuna görə ola bilsin statistikada az görsənir. Amma kənd yerlərində ola bilsin ki, elə şəhərin özündə də öz təsərrüfatı ilə məşğuldursa, öz ticarəti ilə məşğuldursa, yaxud da yaxın qohumunun bir obyektində qeyri-rəsmi də işləyirsə, bu da hər halda təqdir olunan bir haldır. Amma bütövlükdə əlillərin müasir devirdə işlə təmin olunması üçün, xüsusən yeni texnologiyaların tətbiqi ilə, kompüter texnologiyaları, internetin ortaya gəlməsi artıq əlillər üçün də yeni iş yerlərinin, yeni peşələrin yaradılması və onların bu peşələr öyrədilməsini zərur edir. Azərbaycanda belə bir tendensiya var. Əlilliyi olan insanlar daha çox kompüter elmlərinə meyillidirlər. Onlar daha çox bu sahədə öz bacarıqlarını göstərir. Çünki o oturaq işdir.
çox yerə gedib gəlmək ehtiyac yoxdur. Kompüter başından bir çox işləri həll edə bilirlər. Sifarişləri elektron şəkildə ala bilirlər və yerinə yetirə bilirlər. Ona görə də əlilliyi olan insanların valideynləri, ailə üzvləri onları daha çox kompüter elmlərinə yönləndirməyə çalışırlar. Özüm evdə olanda yəni kompüterlərə çox marağım var. Kompüter öyrənmək professional var, onu bilmək istəyirəm ki, yəni oturaqlı vəziyyətdə internet üzərindən hansısa bir işi görüm, həmi başım qarışsın, həmi gəlir yerim olsun ki, ən azından dövlətim mənə 67 manat pensiya verir. 67 manat heç mənim sabun paraşüt pulum eləmir. Məsələn, ofis işi onlar üçün əlverişlidir. Kompüterdə işləmək. Bunun üçün mütləq onlar kompüter bacarığını və dil bilgisini, müəyyən dilləri bilməlidirlər ki, kompüterdə tutaq ki, proqramlar yazsınlar, əməliyyatları yerinə yetişsinlər. Deməli, müəssisə rəhbəri həmin şəxs üçün ən azı bir 3 ay kurs təşkil eləməlidir ki, həmin işçini o iş üçün hazırlasın. Və müəssisədəki digər işçilər arasında psixoloji iqlimi həmin şəxs işə başlayana qədər formalaşdırmalıdır ki, həmin xanım, əlilliyi olan xanım sizdən biridir. O heç nə ilə fərqlənmir. Hətta müşahidələr göstərir ki, işə o qədər məsuliyyətlə yanaşırlar. Onlar digər insanlardan daha keyfiyyətli, daha məhsuldar işçiyə çevrilirlər. Çünki tipik insanların gəzməli, getməli yerləri çoxdur. Onların müxtəlif qrupları var, səyahət edirlər və s. Amma həmin xanımlar daha çox özlərini işə verirlər. Onlar elə istirahətini də, onlar elə ünsiyyətini də iş yerində ödəyirlər. Onlar işə daha bağlı olar. Həm də o insanlarda işini itirmək qorxusu var. Çünki əlilliyi olan xanımlar üçün iş yeri çox çətinliklə tapılır. Araşdırma onu göstərir ki, əlilliyi olan insanların çoxunun işə götürülməməsinin səbəbi onların ali savadının olmamasıdır. Çünki məktəb yaşlarında evdə təhsil modeli bizdə üstünlük təşkil edir, evdə təhsil alırlar. Sonra isə universitetə qəbul olması barədə valideynlər düşünmür çox vaxtı. Amma əsas problemlərdən biri odur ki, deyir, ali təhsili yoxdur. Mən onu necə götürə bilərəm? Qardaşımla mən də aynı xəstəlikdən əziyyət çəkirik. Xəstəliyimizin adı miopatiya erbadı. Anadan gəlmədir. Bunun da səbəbi odur ki, qohumluq əlamətidir. Atamla anam qohumdular. Oxumuşuq, ev şəraitində təhsil almışıq. Evə müəllimə ayrılıb, gəlib, 11 il atistatımız var. Təhsil aldım, yəni 3 fən üzrə demək olar ki, ən çox məşğul olurdum. Ədəbiyyat, riyaziyyat, Azərbaycan dili. Mən yazmağa, oxumağa meyilli oldum. Dedim ki, ən azından gələcəkdə bu mənə çox lazım olacaq. Harasa çıxa bilməyəndə, hansısa bir istəyimi heç olmasa yazmaq vasitəsilə çatdıra bilim. Gedib üzcə deyə bilməsəm də, yazmaq vasitəsilə istəyimi haralarasa, kimlərəsə çatdıra bilim. İsveçdə, ümumiyyətlə Skandinaviya ölkələrində belə bir təcrübə var. Əgər sən həyat evində yaşayırsansa, fərdi evdə, evdirsə, mütləq evdə əlilliyi olan insan var, yoxdur, fərq eləməz. Mütləq ki, əl arabasının girişi üçün həmən evə əlavə giriş qoyurlar. Müəssərlik tam təmin olunur. Yəni, evdə əlilliyi olan insan var ya yoxdur, bu fərq eləmir. Artıq yanaşma buradan fərqlidir. Bizdə isə necədir? Bina evləri olsun, yaşı fərdi evlər olsun, əlilliyi olan insanların olacağı ehtimal olunmur. İş yerlərində pandusların olmaması, bunların hərəkətini məhdudlaşdırır, xüsusən əlil arabasında olan xanımlar üçün. Əslində, əlil arabasında olan xanımın problemi onun ifriz olması deyil. Onun üçün şəraitin olmamasıdır. İnsanların işə düzəlməsində müəyyən çətinliklər var. Yəni, onlar üçün müəssərliyin təmin edilməsi problemləri var ki, məsələn, əlil arabasında olan insanlar hansı şəkildə gələcəklər, iş yerlərinə, pandusların maili yollarda onların quraşdırılması var. Yəni, bu problemlər də var. Eyni zamanda əlilliyi olan insanların məşğulluğunun təmin edilməsinin ən birinci hissəsini onların təhsil alması tutur. Mən universitetdə sağlam insanlarla, sağlam mənim tələbə yoldaşlarım olub, onlarla bir yerdə oxumuşam, onlarla bir yerdə təhsil almışam, qızlar, oğlanlar. Onlar hiss eləməyib ki, mən görmürəm. Ona görə ki, onlar kimi mən də yazmışam, oxumuşam, müəllimə cavab vermişəm.
Onun bir dəfə də olsun, onlar mənə yəni belə əli kimi deyim, fiziki məhdudiyyəti olan bir insan kimi deyim, baxmayıblar. Baxıblar ki, mən axı onlarla bərabər addımlayıram. Mən universitetdə oxuyan illərdə mühasirələri çatdıra bilmirdim yazmağa. Mənim bacım məndən ötəri. Məndən ötürü o Bural əlifbasını öyrənmişdi ki, uşaqlardan mən dəftərləri götürüb mühazirələrə aparırdım. Bacım onu görəncə baxıb mənim üçün Buralca yazırdı. Bundan əlavə, bacım görən kitablarından mənim üçün mövzuları oxuyurdu, kasetə yazırdım. Mən onları qulaq asırdım ki, müəllimə cavab verə bilim. Biz əgər istəmiriksə o insanlar cəmiyyətdən kənarlaşsınlar, tənhalaşsınlar, depressiyaya düşsünlər. Onlar xoşbəxt olsunlar, pozitiv olsunlar. Biz onlara kömək etməliyik. Burada xeyriyyəçiliyi mən nəzərdə tutmuram. Çünki xeyriyyəçilik belədir ki, insanlara xeyriyyəçilik eləyəndə tədricən onlarda ələ baxımlıq yaranır. Amma insan öz əlinin zəhməti ilə, öz bacarığı ilə nə isə əldə edəndə onun həmin gəlirin, həmin pulun dəyəri onun üçün birəmin artır. Həm də o insan özünə inam artır, özünü başqalarından da öndə görür ki, mən bunu bacardım. Mənim məhdudiyyətlərim yox, mənim müvəffəqiyyətlərim var. Fiziki məhdudiyyəti olan insan özünə qapansa, bu onun təcrid, yəni ətraf mühitdən təcrid olunması deməkdir. Ətrafındakılar da o insandan kənar olar. Yəni onu belə necə deyim sizə kobud da səslənsə, yəni deyəcəm, onu həqiqətən əlil kimi qəbul edəcəklər. Amma həqiqətən fiziki məhdudiyyəti olan insan ətrafındakı şəxslər də elə bir fikir yaratmalıdır ki, yəni onu elə qəbul eləməsinlər, onu özlərinin bir özləri kimi qəbul eləsinlər. Gərək razılaşasan özünlə, fiziki məhdudiyyətliyinlə razılaşasan. Razılaşasan ki, mənim gözümün olmamağı, mənim həyatda olmamağım demək deyil. Özümə qapalı insan olmuşam, yəni cəmiyyətdən, insanlardan uzaq olmuşam çünki. Amma bu son 3-4 ildə fikirləşmişəm ki, o da nəyə fikirləşmişəm, dəyişmişəm, daxili dünyama, xarakterimə az da olsa nəyə dəyişmişəm. İnternet dünyasına girdim, internet vasitəsilə insanlarla az çox təmasda oldum. Baxdım ki, yox, əslində həyat, yaşam mənim düşündüyüm kimi deyilmiş. İnklüzivlik yoxdur. Cəmiyyətdə inklüzivlik yoxdur. Cəmiyyətdə istirahət mərkəzində biz onları görməyə hələ alışmamışıq. Bax, bunun üçün hər birimizdən tələb olunur ki, o insanlara münasibətimizi dəyişək. Onları imkan verməyək ki, cəmiyyətdən kənarda qalsınlar, evlərdə qapanıb qalsınlar. Sadəcə çalışmaq lazımdır ki, əlil insan əsas mənəvi cəhətdən təmin olunsun ki, o cəmiyyətə yük deyil, o cəmiyyətin yararlı bir hissəsidir və öz əməyi ilə həm öz ailəsinə, həm də bütövlükdə cəmiyyətə xeyir verə bilir. Bacarıqsız insan yoxdur, insanın özündən çox şey asılıdır. Yəni, sən əgər istəsən ki, hansısa bir işə nail olasan, əlbəttə özün, öz və inamın çox olmalıdır. İnam olsa, sən məqsədə çatacaqsan.